Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Değerli vətənlərim, değerli soydaşlarım, fırtına efirdi, fırtına efirdi. Dəhşətli efirdi. Xahiş edirəm, paylaşın, bəyənin. Deməli, nələrdən danışacağıq əsə. Çox diskusiyalı, çox gözəl bir efir getdi. Mən Vaqif bəyə ayrıca təşəkkür eləyəcəm. Lazımdır, diskusiya lazımdır. Kimlərsə, hamı bir-birini necə mübahisə olduqca siyasilərlə. Mən o cəbhəçi bəyə də təşəkkür edirəm. Hansı ki o bəyə efirə qoşuldu. Ayrıca da telefonla hər ikisinə zəng edib təşəkkür edəcəm Zəki bəyə də. Bax belə mübahisə olanda ola bilər hansısa kəlmədə qabil yalan çıxır. Ola bilər ya düzgün mövqeydə deyil. Ola bilər o birisi bəy mövqeydədir. Əsas qazanan xalq olur. Xalq burada yazırlar, pozurlar, zəif və güclü tərəfi görürlər. Əzəm edirəm. Alo. Zəif və güclü tərəfi xalq görür, qazanan xalq olur. Biləsiniz, dəyərli vətənlərim. Demonsuz da onlar yaşlı adamlardır. Bir ayaqları burada, bir ayaqları corda. O Rəhim Qaziyev olsun, Surət Hüseynov olsun. Bunların bir ayağı burada, bir ayağı cordadır. Bircə dəqiqə təşkilatçısınız, birdən yardım edin. Bunun əvvəl konuşmak istiyorum. Troll filan deyilim, ekonomi haqqında soru sorub kapatacağım, söz veriyorum ekonomi haqqında. Sən həmi deyirsən yardım elə, həmi də deyirsən ekonomi haqqında sual verib kapatacağım. Sən düzəməlli adam olsan bu qədər mən zəng eləməzdin, ona görə sən bloka salıram. 200 dəfə zəng eləyərlər. Dayanmadan. Dəyərlərim, indi isə dəhşət çatdıracağım sizə. Deməli, Dövlət Sərhəd Xidmətinin generalı, xahiş edirəm, bu yayımı hər yerdə paylaşın, bu fırtına yayımı. İki istiqamətdə söhbətimiz olacaq. Qısa Ukraynanın uğurlarından danışacaq. Qısaca, 10 dəqiqə. Bundan başqa, təxminən 15 dəqiqə Afrika ilə Somali ilə Azərbaycanı, Afrika deməyə, Afrikada zəngin dövlətlər çoxdur. Sadəcə ən ağır durumda olan Somali ilə Azərbaycanı mübahisə eləyəcəm, elə bir iki video göstərəcəm. Somali ilə Azərbaycanı. Bundan başqa, dəyərli vətənlərim, ən əsas xəbərlərimi çatdıracağım. Dəhşət xəbərlər. Qabil gəlir. Dəhşətli xəbərlər gəlir. Fırtına xəbərlər gəlir. Əzəmətənən dəyərli soydaşlarım. Keçək xəbərlərimizə. Mən reklamlarını verirəm xəbərlərin. Amma ki, DSX-dan dəhşətli xəbərlər. Kadrlar rəisinin seks kaseti qabildədir mi? Seks kaseti qabildədir mi dəyərli əmətənlərim, dəyərli soydaşlarım? Dayanmadan ha. İnanın Allaha deyirəm. Ha. Yaxşı baxış auditoriya toplasanız. Bəy, fırtına qopdu, gəldim, orada bir fırtınalı söhbət var idi, orada da bir mübahisəli məsələ var idi o bir efirdə. Oradan gəldik, bura inşallah yəqin ki, inanıram tamaşaçılar fırladıb dağıdacaqlar, onsuz da məndən başqa 4 kanal yayınlayır bunu, Səliyanın Səsi, Mağara Media və başqa 2-3 dənə də kanal var yayınlayır, yəni araçlar əsas yoxdur. Siz qalan xəbərləri göndərin, hansı xəbər qaldı bilmədim, göndərin hamısını. Deməli... Əzəmətənən dəyərli soydaşlarım, hazırsınız mı? Hazırsınızsa neyin dərhal və dərhal yayımı bəyənin, paylaşın. Yenə deyirəm, mən baxış saymaz olanda yuxarı mənə ki məlumatı ötürən güclər var, onlar narazı qalır. Mən də Facebook səhifəmdə paylaşıram. Kimin TikTok səhifəsi varsa şəkili qoysun, paylaşsın. Facebook səhifəsi olanlar paylaşsın. Çox xahiş edirəm sizlərdən. Çox önəmli məlumatlardan danışacağım, çox önəmli xəbərlər verəcəm, çox ləzzətli bir söhbət olacaq burada, dəyərli vətənlərim. Sadəcə olaraq reklamlarımı elə edəndə adam dəhşətə gəlir ki, adam bu da baxış sayış, salam mələk eləyəndə gördünüz 600-dən çox bəyənmə var, dəyərli soydaşlarım, getdik, hazırsınız mı? Bax, Facebook-a da atıram mən bunu. Hamınız paylaşırsınız mı, atırsınız mı videoları sağa sola, atırsınız mı? Xahiş edirəm, o barədə fikrinizi yazın, kim neçə nəfərə paylaşdı videonu, çünki önəmli videodur və mütləq ləzzətli xəbərlər verəcəm sizə, ləzzətli xəbərlər. Xəbəri mən eşitdim, inanın Allaha, mən
dəhşətə gəldim, xəbər eşitdim. İndi görün, sizlər necə dəhşətə gələcəksiniz. Deməli, Dövlət Sərhəd Xidmətinin 8 kaseti çıxıbdı, kadrlar reisinin. Onu çıxartdılar, adını qoydular ki, vəzifə borcunu icra edilməkdə səhlənkarlıq qoydular. Yəni, mən boşa düşmürəm, buna general rütbəsini elə belə mi veriblər? Ha? Elə belə mi veriblər general rütbəsini buna? Gəlsin general olanda bu adam səhlənkar olsun, elə mi? Elə şey görünüb bu dəyərlən vətənlərim. Nə oldu, kapitan olanda səhlənkar olardı, mayor olanda səhlənkar olardı. Bir dənə böyük qoşunların, nəredeyse Azərbaycanda ikinci ən böyük qoşun növünün kadrlar reisinə çıxardırlar generalı, gənc generalı deyirlər səhlənkarıymış bu. Səhlənkarıymış bu. Necə şəhz səhlənkarıymış bu? General da səhlənkar olar. Ha? Değerli vətənlərim, deyirlər 8 kasetləri Qabildədir. Qabil yayımlamır kasetləri. Pul alıb deyə yayımlamır. Oy Allah Allah. İndi cavab verəcəm, cavab verəcəm. Az qaldı. Bir balaca səbr eləyin, cavab verəcəm. Hansı qadınlarla əlaqəyə girib? Dövlət Sərhəd Xidmətinin generalını, kadr rəisini kimlər döyübdü? Kimlər döyübdü? Alo, alo. Dövlət Sərhəd Xidmətinin generalını kimlər necə döydü, necə vurdular? Kimlərin bacısınla, arvadınla yatmışdı? Elçin Quliyev neynədi? Vay anam vay, bir dəhşətli söhbət var ki, o söhbət çox dəhşətlidir. Çox dəhşətlidir. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Alo. Əgər bunu da blokluyum da. Bir nəfər də var. Bu da zəng eləyirlər, götürürəm, ad boy verirlər. Bunu da blokluyum da. Ha. Deyəsən nömrəsi çox. Deməli, dəyərlən vətənlər. Harca 1000 nəfərə çatırıq. Biraz tez olun, biraz tez olun. Bəyənmə, bəyənmə. Biraz tez bəyənin və paylaşın. Bütün sosial şəbəkələrdə, harda, qrup, dostun, tanışın, hansı qrupda varsa videonu aç. Çox önəmli bir videodur. Dövlət Sərhəd Xidmətinin kadrlar rəisinin seksi məsələsi var, seks kasetləri var. Və bundan əlavə Qabil onu yaymayacaq mı? O kasetlər Qabildədir mi? Üstəlik də dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Üstəlik də deməli bu kimlərin arvadından cinsələ geçiribdir DSX-da işləyən və onların ərləri necə tutubdu bunu, sonra necə bunu vurubdu, nələr olubdu, hamısını danışacağım. Elçin Quliyev çağırdı, necə bunu vəzifədən çıxartdı, amma biabırçılıq olmamağı üçün, deməli, neynirlər, deməli, vəzifədən çıxartdılar və biabırçılıq olmamağı üçün dedilər, general səhlənkarlıq eləyibdi, xidməti vəzifəsini düzgün icra eləməyibdi, ona görə vəzifədən çıxardıblar. Amma əslində belə deyil, tamam başqa bir xəbərdir. Hazırsınız mı? Bəyənmə zəif gedir, bəyənmə paylaşma. Kim neçə nəfərə paylaşdı, kim harda paylaşdı, yazsın görüm. Mənim sözümü eşidən nə qədər adam var. Efirimizi uzatmaq istəyirdim, başqa şeylərdən də danışmaq istəyirdim. Ani Mamet, baxış sayımız qalxmasa, yəni bu 5-10 dəqiqə, 15 dəqiqə baxış sayımız qalxmasa, xəbərlərimizə verib efiri bitirəcəm, uzatmayacam. Xəbərlərimi verəcəm, efiri bitirəcəm. İt nəyinsə kölgəsində yatar. Mənim izləyicim harada dostu, tanışı, harada qruplarda varsa bu videonun linkini ora atmalıdır. Vəssalam, qutardı, getdi. Getdi. İkinci xəbərimiz daha dəhşətlidir, əzizim vətənlərim. Bütün yuxarı eşalonda deyirlər ki, yuxarı təbəqədə deyirlər ki, İlham Əliyev öz yeznəsi Səmədi öldürüb. Zaten əvvəldən zəhləsi gedirdi. İlham Əliyev yeznəsi Səmədi öldürübdür. Əcəbə öldürübdür? Nə olub? Nə məsələdir? Nə olub? Nə məsələdir? Bu xəbəri verəcəm sizə. Dəhşətli xəbərdir bu da. Bu xəbəri sizə verəcəm. Deməli, bu xəbərlərin hansı əlimə gəlib qoyub çatdırım sizə. Deməli, o ki, hamısı gəlib. Səməd də gəldi xəbər. Kemaləddin də gəldi. Kemaləddin Heydarov ölkədən qaçırmış, ölkədə saxlayıblar Kemaləddin Heydarovu. Kemaləddin Heydarovu qaçırmış, saxlayıblar. Dəyərli vətənlər, dəyərli soydaşlar. Kemaləddin Heydarov ha, ölkədən qaçırmış ha, saxlayıblar Kemaləddin Heydarovu. Əzizim vətənlər. Kemaləddin Heydarovu bütün sənədlərinə inanır. Niyə saxladılar? Nə üçün iyi oldu? Nə üçün qəzəbinə tuş gəldi? Az sonra Qabil qardaşınız sizə açıqlayacaq. Amma baxış sayının qalxması məni qani eləmir.
5-10 dəqiqəyə baxış sayı zəif qalxarsa, xəbərlərimizə verib efirdən çıxacağıq. Yəni, başqa yaxşı şeylər də göstərəsiydim, sabaha saxlayacağıq. Hazırsınız mı? Bəyənmə nə qədərdir bəyənmə? Hana, 767 bəyənmə, 983 dənə baxış sayı. Neçə nəfər Facebookda paylaşdı? Ha? Səliyanın səsini atın, Səliyanın səsi paralel yayıma keçsin. Adminlər, Səliyanın səsini atın messenger üzərinə, Səliyanın səsi paralel yayıma keçsin. Sonra, dəyərlə vətənlərim, görüm kimlər harada paylaşıb. Mini keçdi artıq, artıq hərəkət eləyin, mən də. Deməli, Səmədi öldürüb, Kəmaləddin Heydərovun qaçması, Ərdoğanın gəlməsi çox şeylərə münasibət bildirəcəm, amma gəlin, gəlin, siz paylaşıb bəyəninə kimi mən qısaca nə edəcəm? Qısaca Afrika ilə Azərbaycanı uyğunlaşdırmaq, yəni necə deyərlər, Somali ilə Azərbaycanın fərqini demək istəyirdim sizə. Amma hələ ki, Ukraynaya keçək. Təxminən 15 dəqiqə sonra sensasiyalı xəbəri verəcəm. 15 dəqiqə, 10 dəqiqə sonra Ukrayna xəbərlərindən çatdırıb sonra verəcəm. Baxış sayımız, bəyənmə sayımız məni qani eləsə, yüksək olsa, efirimizi uzadıb başqa-başqa maraqlı faktlar var, onları efirə verəcəm. Yox, əgər baxış sayı az olsa, bəyənmə sayı az olsa, sensasiyalı xəbərimi verib efiri bitirəcəm. Deməli, nəfəs almaq mümkün deyil, fabriklər tərlik çəkir, oxucularında. Deməli, Zaporojiya, Dnepr rayonu sağ sahilində nəfəs almaq mümkün deyil. Deməli, yəni, yəqin ki, balıqlar zadlar ölüb ona görə. ABŞ Kongresinin Nümayəndələr Palatasının Xarici Əlaqələr Komitəsinin Demokrat və Respublikaçı partiyaları təmsil edən üzvləri Biden administrasiyasını Atacamımız uzaq mənzili raketlərini Ukraynaya təhvil verməyə çağırdı. Atacamımız raketləri var. Uzaq mənzilli bu raketlərin Ukraynaya verilməsini artıq tələb edir kongresmenlər. Bəli, ABŞ-da əsas kongresmenlərdir. Bu raketlərin Ukraynaya verilməsini tələb edir. Trump-ı təxminən 400 il həbs gözləyir. Trump-ı təxminən 400 il həbs gözləyir. Nəinki məxfi sənədləri satmaq, hətta yetkinlik yaşına çatmayan qızlarla cinsi əlaqədə olmaq videoları da var imiş. Belə deyirlər. Biden administrasiyası belə deyir. Həbs gözləyir Trump-ı çox ağır cinayətlərdən. Zaporoj istiqamətdə rusların istehkamları xəritəsi, yoxşum, dəyişir. Burada nə deyim, hamısı, amma ruslar geri gedir, amma geri gedir. Lukashenko rejimi Ukraynaya qurudan hücuma hazırlaşırdı, lakin ordunu razı sala bilmədi. Yəni, xəbərlərə baxa, dekabr ayından Belarusiya Respublikası ordusunun döyüşə hazırlıq bölmələri sərhəddə idi və Ukrayna xalqının niyə birdən-birə düşmənə çevrildiyini deyən komandanlığa çoxlu suallar verməyə başladı, yəni Lukashenko. Yəni, Lukashenko dedi, hücuma keçin. Ordu dedi, keçmirik. O xalq, haqq yolunda savaşan xalqdır, keçmirik. Yəni, Lukashenkonu ordu qoz qoymadı. Dəyərlən vətənim, bana, biz də nə deyirik, bəyəxtən spor eləyirik o bir efirdə. Rəhim Qaziyev, Elçi bəy xəyanətkar olduğunu bilirdi, amma nəsə eləyənmirdi. Baxa, ordu əlində, hərbi rejim. Prigojin, Ukrayna ordusu cəbhəni yarıbdı. Prigojin deyib ki, Zaporojdə fəlakət yaşanır, Mariupola doğru irəliləyəcəklər. Ukrayna silahlı qüvvələri tarix yazır, Prigojin deyir, Wagnerlərin rəhbəri deyir. Rusiya Ufa şəhərində dəmir yol vağzalının yaxınlığında deməli, böyük bir vağzal yanır desək, böyük bir strateji əhəmiyyətli obyekt yanır. Zelenski nə deyib? Əskərlərimiz xüsusilə çətin döyüşdədir. Müdafiə və aktiv hərəkətdədir. Cəbhə xəttində qazanılan nailiyyətlərin sürsat təcrid artilleriya və zenit müdafiəsinin gücləndirilməsi müzakirə edilibdir. Yəni, bu hər şey dəstək gəlir, gələcək. Bugün Zaporoji vilayətində Ukraynanın Paladin
Tos bir məhv edib. Şimdi nelerse məhv edib də rusların, aydın məsələdir. Bu arada atom elektrik stansiyasında güclü vəziyyət, pis vəziyyət yaranıbdır. Deyir, o ambardan o su var ha, o su ambarı. O stansiyanın soyutma sistemini soyutmalıymış. Soyutma sistemini su olmadığına görə çox güman ki, soyuq dayandırma rejiminə keçibdir. Yəni artıq təhlükəli rejiminə keçibdir. Öz imkanları ilə bir su yoxdur soyutmağa, özü özünü soyutmağa çalışır. Deməli 5 nömrəli enerji bloku çox dəhşətli və təhlükəlidir bu. Çox dəhşətli və təhlükəlidir bu, əzizən vətənlərim. Dünya yenə bir Çernobil hadisəsindən üzləşə bilər. Zaporojye atom stansiyasında dağda, deməli burada vəziyyət gərgindir. Zaporojyedə. Görürsüz əzizən vətənlərim, nəyə əl atıblar bu şərəfsizlər o. Deməli Ufada dəmir yol vağzalında partlayışlar oldu. Burada keçək şeydən çox yazırlar. Əzizən vətənlərim. Burada kadrlar var, döyüş sahəsindən gedən kadrlar. Deməli 3 Bradley 9 Bradley 3 dənli apart tankının hücum zamanı zədələndiyini, yəni sıradan çıxdığını yazırlar. Hətta birinin şəkili var. Amma o bərpa olunası vəziyyətdədir. Deməli, olur da hücuma keçən texnika əlbəttə ki minalara takılacaq. Və qədər aşırı Luganskda partlayışlar baş verir. Deməli Ukrayna hücuma başladı. Bunu Putin deyir ha. Başqa adam demir ha. Putin deyir. Ukrayna o böyük hücuma başladı. Bu da deyir pildimək olar ki, heç bir nəliyyət əldə edin, belə deməlidir. Nəysə, deməli, yox, 2 və 3 Bradley, yox, Leopard 2, 2 Leopard minaya düşübdü, amma düzələ bilən vəziyyətdədir. 13 dənə də Bradley, yəni piyadaların döyüş maşını. Bu arada Rusiya şəhərlərinə də pilotsuz təyyarələr enir. Darmadağın eləyir. Təkcə Voronejdə deyil, Belqorodda da, Kurskda da deməli eyni ilə pilotsuz təyyarələr zərbələr endiribdi. Azov sahillərində işğal edənlər dincəlmək istəmirlər. Dəyərli əmədələrim, yaypam, bu dəhşətli kadr göstərəcəm sizə. Burada dəhşətli kadr göstərəcəm sizə. Hansı kadr? Necə ki, Qarabağ döyüşlərində ermənilər qaçırdı ha kütləvi. Və indi ruslar necə qaçır, onu göstərəcəm kütləvi surətdə. Kütləvi surətdə ruslar necə qaçır, onu göstərəcəm sizə. Dünyanın ikinci ordusu. Silahını atıb necə qaçırlar, onu göstərəcəm sizə. Texnikanı atıb qaçırlar. Deməli, bu heç bunu bir... Rus əskərləri bir dəstənin... Aydın məsələ, burada nə idi? Rus əskərlərinin bir dəstəsinin döyüşdüyü istirahət bazası... Kırım o qədər də uzaqda deyil. Yəni, artıq əzəmələm, Kırımın... Şimalındakı, yəni Kırımın şimalından əhalini dərinliyə, cənuba köçürürlər artıq. Ukrayna tərəfinin xahişi ilə Azərbaycan dəsti yardım göndərirdi. Götü də var idi göndərməsini İlham Əliyevin. Ukrayna ABŞ yenə 2,1 milyard silah-sursat yardım edir. Sadəcə söz ona görə. Deməli, burada başqa söhbətlər var, onu bir də uzatmayın. İran, Rusiya, Tatarıstan Respublikasında, deməli, Rusiya, Tatarıstan Respublikasında drone zavodu var imiş. İran ora malzemələr göndərmiş, o da bilinirdi. İki dənə video göstərəcəm, ruslar necə qaçırlar. Zaporojye atom elektrik stansiyasında təhlükə olduğunu çox yazırlar. F-16 qırıcıları alacaq. Təcili Ukrayna F-16 qırıcıları alacaq. Ruslar Zaporojye istiqamətində mövqeyləri qoyub necə qaçırlar onu göstərəcəm videosunu sizə. Ukrayna Andreevka Avdeyevka istiqamətində də hücuma keçir. Bu arada Çin Ukraynaya, Çin, Rusiyaya texnika, maşın, zirehli texnika göndər. Yəni, ağır zirehli yox, yüngül o piyadaların döyüş maşını deyək, kamaz deyək, belə şeylər göndərməsi konkret faktı yoxdur. Amma hazırlıq görür, belə bir söhbət var. Əgər elə bir söhbət olsa, Çini birbaşa Avropadan qovacaqlar Amerikadan.
Çinə cəmi bu Rusiya verilən sanksiya Çinə verilsə milyard yarım əhalisi var. İnan Allah'a qırğın düşəcək, darmadağın olacaq. Əlbəttə Çini dağıtmaq üçün Rusiya dağılan ərəfədə Çin də silah verdi deyib müəyyən bəhanələr eləmək olar. Amma PUSAT Çinin yardım eləməsi Rusiyaya tezdir. Amerika buna imkan verməz. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxaq xəbərlərimizə. İndi sensasiyalı xəbərlərə keçəcəm. İyunun 7-sində 8-də Putin deyib ki, 7-si 8-də Rusiya nüvə silahlarının Belarusiyada yerləşdirilməsi, qurğularının hazırlanması başa çatdıqdan sonra başlayacaq. Yəni, nüvə silahı hələ yerləşməyib, orada müəyyən qurğular yerləşmə yeri düzəlməlidir, sonra o hələ düzəlmir, düzələndə göndərəcək. Deməli, ruslar yenə də bir xəstəxananı vurubdu, bir neçə adam yaralanıbdı dəyərlən vətənlərin Zaporoji istiqamətində. Burada xəbərdarlıq ilə biz qoşunlarımızla sülhün tərəfdarıyıq. Nə bilim biz başını buraxın belə şey. Xəbərə görə Putin ümumiyyətlə olub-olmadığından danışırlar artıq. Rusiya kanallarında artıq Putin sağdır mı? Bu həqiqi mi Putindir? Yoxsa bu nədir bu ölkəni bu fəlakət aparan? Onunla danışırlar. Bundan başqa Ukraynanın Simferopolda Usik şəhərində qayıdacaq üçün belə-belə şeylər deyirlər burada. Əks hücum xəbərdarlığı silahlı qüvvələr artıq Tokmak yaxınlığındadır. Əsir düşən əsgər də artıq bu da deyir ki, artıq Tokmak çox güman ki, mən qaçdım, amma mən təhvil oldum. Tokmak çox güman ki, götürülübdür tam şəkildə. Zelenski gündə 2 saat yatır və çox iş görür. 471 gün yuxuya ara vermir. 471 gündür savaşda gündə 2-3 saat yatır deyilir. Dəyərli vətənlərim, lider belə olar. İlham Əliyev də Qarabağ döyüşlərində araqdan içirdi, öz soyuna kökünə güllə atır axı. Araqdan içirdi, dururdu, bax, belə olar, bax, lider belə olar, bax, lider belə olar. Deməli, NATO baş katibi Stoltenberg, Putin kim dikir NATO-ya veto qoysun? Ukraynanı artıq praktiki olaraq NATO-ya üzv etmişik, praktiki olaraq və təsdiqi də olacaq. Rusiya kimdir ki, o NATO-nun genişlənməsinə qarşı çıxsın? Stoltenberg sərt danışdı. Leopard tankları artıq döyüşdə aktiv iştirak edirlər. Rusiya artıq Kırımın şimalından cənubuna köçürür insanları. Uğurla yerə, yəni Voronejə pualar düşübdü. Moskvada ekstra sens, önəmli xəbər budur, dəhşət xəbər. Moskvada ekstra senslər döyüşünün qalibi tutuldu, saxlanıldı. Baba, önəmli xəbərdir, Moskvada ekstra senslər döyüşünün qalibi saxlanıldı, tutuldu. Rusiya könüllülər korpusuna qoşulmaqda şübhəli bilinirdi. Rosminin dediyinə görə Dmitri Burikov və RDC-yə qoşulmaq istədiyi iddia edilən ən az 4 nəfər ekstrasens də tutulubdu, saxlanılıbdı. Xatırladaq ki, Rusiya könüllülər korpusu Ukrayna silahlı qüvvələri tərəfindən döyüşür, Moskvanı belə götürmək iddiasındadırlar, Putini devirmək. Əziz əmələm, ekstrasenslər də artıq bu işin Putinin ekstrasenslər klubunun qalibini tutdular. Dəstək verilmiş könüllülərə üstəlik o tərəfə getmək istəyib, qaçmaq istəyib, tutublar. Voronejdə aydın məsələ bu. Voronej isə buradan baxa, onu da göstərmək ehtiyac yoxdur. Ukrayna silahlı qüvvələri isti Kırımda aydın məsələdir. Gecək burada Pentagon Ukrayna hava hücumundan müdafiə sistemləri çox güclü silahlar göndərir. Çin ilk dəfə olaraq Ukraynaya qarşı yardımda iştirak etmək üçün Rusiya hərbi texnika verə bilər. Bu kimsə deyir, verib, yalan deyir. Verə bilər, deyirlər hələ. Bildin köşə yazarı bildiribdir, budur, bu texnikaları düzüblə. Bu texnikaları düzüblə. Bu Çinin texnikasıdır. Belə texnikalardan verə bilər. Yəni tank, raket zadı yox, belə texnikalar verə bilər. Yəni Çin deyə bilər satım texnika, amma belə deyək də dəyərləmədən. O texnikalardan birinin nə tərsi olubsa alıbdır. Bu Çeçenistanın rəhbəri minmişdi, sanki elə görüntü yaratmışlar ki, Çindən texnika alıblar, amma yalandır. Amerika lazım olsa nəfəsini kəsər.
Ukrayna ordusu Zaporojye istiqamətində çox irəliləyir. Ruslar qaçır indi necə qaçırlar göstərəcəyəm sizə. Burasını da etdik. Amma Bidenlə Bidenlə İngiltərənin başbakanı Sunak görüşüb. Çox səmimi, ləzzətli görüş olubdu. Buraları da göstərməyə ehtiyac yoxdur. YouTube qurallarına ziddir. Aha, buradan da nədir? Qazaxıstan qeyri-qanuni olaraq Qırğızstandan Rusiyaya daşınacaq. Önəmli xəbərdir. Qazaxıstan qeyri-qanuni olaraq Qırğızstandan Rusiyaya daşınmağa çalışan dronların bir partiyasını ələ keçirib. Bu çox önəmli bir xəbərdir bu da. Deməli, keçdik sizə kadr göstərim, ləzzətli kadrlar göstərim. xəritəsi də şu, Zaporojye vilayətində möhkəmləndirilmiş işğalçıların xəritəsi dərc edilibdir. Aydın məsələdir, keçək bu tərəfə baxaq. Diktator Lukashenko Ukraynaya qurudan hücuma hazırlaşdı. Aydın məsələ, bunu da çatdırdım sizə. Hazırlaşırdı, lakin Belarus ordusu kimi. Ukraynalı müdafiəçilərin qızıl əlləri var. Minada partlayan Leopard 2 A4 artıq yeni rolunlardadır. Formalaşır və oradakıları əzməyə davam edir. Baxa görə nədir ki bu? Bakın, burada nəsə varsa. Ukrayna müdafiəçi qızıl əlləri var. Minada partlayan Leopard 2 A4-ü. Əzəm vətənim, bir dənə Leopard partlayıb. Bir dənə. Leopard 2 yazılmışdı. Mən düşündüm ki, 2 Leopard minaya düşüb. Sadəcə 1 Leopard minaya düşüb. Onun şəklini də sizə göstərə bilərəm. Onu da artıq düzəltmək, təmir eləmək olar. Deməli, İşğalçı Zaporojye vilayətində kiçik bəndləri partladıblar bölgədə. Yenə də bəndləri, balaca bəndlər var orada partladılar. Partladılar ki, şey olmasın. Burada Leopard'ın qo göstərim sizə. Bircə dənə Leopard düşübdü minaya. Bax, burada göstərirəm sizə. Burada bir Leopard'dır. O birisi də Bradley'dir. Bradley. Baxın, bir dənə o qabaqdakı Leopard'dır. Baxın. Cəmi bir dənə Leopard, baba, bir dənə baxa bizdə. Aha, bir dənə Leopard düşübdü minə, bir dənə Leopard. O da tam sağ vəziyyətdədir, ha. Tam sağlam vəziyyətdədir. Sadəcə sepicə açılıbdı. Bax, o sol sepi açılmışdı, sol sepi dağılmışdı. O da o daldakılar Bradley idi. İndi olmalıdır da hücumda mina xətti keçir də. Deməli, o da ki, dəyərli əməkdaşlarım, dəyərli soydaşlarım, sırası düzəltdilər budur. Bax, həmən o göstərirlər. Buradakı düzəltdik artıq hazırdır. Ala. Ala budur baxın. Bax. Düzəltdilər artıq deyirlər. Görürsüz qızıl əlləri var. Sırası dəyərli vətənim, dəyərli soydaşlarım. Budur bax Rəhim Qaziyev sürgü. Bunu atım şeyə. Baxın. Rəhim Qaziyev, bəyək deyirdilər, Rəhim Qaziyev söymür. Alayım, baxın. Yaşlı sen babam.
Bəyəqlər, ağsaqqallar dirənirlər ki, Rəhim Qaziyev söyüş söymür, Rəhim Qaziyev şərəfli adamıymış, biz yanlış mövqeydəymiş, bizi doldurublar, biz də mən doğuşdan doluyam mən. Ay, ay, məni doldurub deyənlər, nə bilim kimsə doldurub. Hələ bugünə kimi ikicə cümlə kiminsə sözünü efirdə deməmişəm. Hani məni doldurub deyənlər, mən kəndim doluyum. Mən anadan gəlmə doluyam, əzizim vətənlərim. Sadəcə yağış yağmalıyam, elə buraxmalıyam, dincəlməliyəm. Məni doldurmağa ehtiyac yoxdur. Mən kəndim doluyum, Şaban demiş. Dəyərli vətənlər, dəyərli göndərəcəklər, o Rəhim Qaziyevin o şeyini də göndərəcək. Aydın məsələdir. Deməli, keçək xəbərlərimizə. Keçək xəbərlərimizə dəyərlən vətənlər. Xəbərlərimizə keçəkmi? Keçəkmi? 1592 nəfər var. Yaxşı xəbər eşitmək istəmirsiniz? Yaxşı xəbər eşitmək istəmirsiniz? Gəlin belə eləyək. Mən uzatmayacağım. Görürəm, baxış sayımız azdır. Sensasiyalı xəbəri verirəm. Baxış sayım qalxsa, qoyun elə Elşad bəyə qoşum. Gedim özümə isti çay gətirim. Elşad bəyə qoşacağım bir gedəkə. Elşad bəy qoşacam. Gedim özümə Elşad bəy danışan zaman özümə bir isti çay gətir. Elşad bəy danışan zaman özümə bir isti çay gətirəcəm. Elşad bəy ürək sözlərini desin 3 dəqiqə, 5 dəqiqə bir isti çay gətirəcəm. Gəlib sensasiyalı xəbərlərimi deyəcəm və dəyərlən vətənlərim, sensasiyalı xəbərlərimi deyəcəm və görsəm ki, sensasiyalı xəbər gedişatında da baxış qalxdı, gözəl baxışımız qalxdı. Və mən başqa xəbərlər var, onu da verəcəm. Yox, görsəm, önəmli dərəcədə baxış sayımız qalxmadı. Sabah verəcəm o xəbərləri. Çalışın, bəyənin, paylaşın. Elşad bəy, buyurun, mən bir 3 dəqiqəli işim var. Buyurun, siz müraciət edin, siz sözlərinizi deyin. Ayrılmayın, 3 dəqiqə gəlirəm. Buyurun. Sən məcbur mən deyirəm, siyasətə qoşulmuram, sən mənə siyasətə. Axşamınız xeyir olsun. Deməli, bu günləri həkimə getmişdim, yəni qabil bilir. Həkim müayinə elədi, dedi, hər şey yaxşıdır. Yəni şükürlər olsun Allaha, müalicəm yaxşı gedir. Əsəblərim yerinə düşübdür. Özüm haqqında qısa məlumat verim. Özüm haqqında qısa məlumat verim, sonra İlhamla Mehribanın əlinə verim. Yəni necə qafiyədir? Özüm haqqında qısa məlumat verim, sonra İlhamla Mehribanın əlinə verim. O üçün... Azərbaycanda siyasət sözünün baş hərfi, s hərfi yoxdur, nə də t hərfi yoxdur, ə hərfi yoxdur. Azərbaycanda siyasət qutarır, gecə-gündüz şəhid analarına sürüyürlər, gecə-gündüz tərtər hadisələrində o işgəncə görmüşlər, hansı ki dişlərini çıxardıblar, zorlayıblar, əskər yoldaşlarını yanında öldürüblər, hamısı gecə-gündüz indad eləyir. Bu, yəni bir tərəfə baxanda yaxşıdır ki, bütün... bu YAP hakimiyyətinin çirkin mundar əməlləri ortaya çıxır. Amma ikinci tərəfə baxanda mənim həqiqətən də istəyər məndən incisinlər, istəyir inciməsinlər, mənim o həmin o valideynlərə yazığım gəlir. Həm övladları əllərindən alınıbdır, orada işgəncə görənlərə yazığım gəlir. Həm əziyyət görüblər. Amma bir dənə şey deyirlər ki, biz siyasətə qarışmırıq, İlham Əliyev. Aman, aman, elə bir ki, hamısına eyni proqramı yeridiblər beynlərinə ki, sən demə, ha, mən siyasətə qarışıram. Siyasətə qarışıram desən, səni qayıracaqlar. Yəni, üzr istəyirəm, ha, analardan, bacılardan, orada olanlardan, yəni, səhtir altı deyirəm də. Yəni, insanların beyninə bir proqram, bir cip yerləşdiriblər ki, biz İlhamla görüşmək istəyirik, polislər döyür, zorluyur. Orduda zorlanıblar, dişləri çıxardı, min bir əziyyət görüblər, o dünyanı görüb gəlmiş adamlardır. Dilə biz siyasətə qarışmırıq. Aşı, İlhamla görüşmək istəyirsən, İlham Əliyevin siyasətidir də bu. Nə bilim, filan general məni zorladı, filan generalı gördüm orada, Nəcməddin Sadıqov oradaydı, filan kəs oradaydı, nəm hərbi prokuror belə, elə hamısını adın çəkinlər. Biz İlhamla görüşmək istəyirik, İlham. Onları da ora təhlil edən İlhamdır da. Özünüzü niyə alladırsınız ki? Siz İlhamla siyasətə qarışmasanız da, istər-istəməz siyasətin içərisindəsiniz. Azərbaycanda bu günləri müxalif partiya var, var ya hakimiyyəti. Azərbaycanı idarə edən kimdir? İlham Əliyev.
Onun vitse prezidenti kimdir? Mehriban Əliyeva. Nə işlə məşğuldurlar siyasətlə? Ya hakimiyyəti ətrafında o ruhuna soxduğum Heydər İsmi o jenerivləndi, dilim ağzı vuruyor, həkim deyib, tam danışma, əsəbləşir. Deməli, ya hakimiyyətidir, bu günləri İlham Əliyevin kadrları hazırdır, şeydə, rayon icra hakimləri kimlərdir, hansı yaxşılardır. Prokurorlar kimlərdir, Kamran Əliyevin başının üstündə elə bir atası Heydərlə İlhamın şəkilləri. Kimi təbliğ edir Heydər İzmi? Nə iş görürlər? Siyasət. İcra hakimləri siyasət. Bələdiyyə sədrləri siyasət. Vilayət Eyvazov nə deyir? Uca Heydər Amon, Uca Amonun uğurlu davabısı İlham Əliyevə can qurban sonuna qədər onu dəstəkləyir. Hamısı nə ilə məşğuldur siyasətlə? Hamısı da yüksək vəzifədə olanların övladları hardadır? Rəisdir. Zakir Həsənovun oğlu, Müdafiə Nazirinin oğlu gətirdilər Nəsimi rayonuna rəis. Adil Əliyevin oğlunu apardılar 5-ci polis bölməsinə rəis qoydular. Yəni, hamısının övladları rəis bölüşdürüblər, siyasətlə məşğuldurlar, Milli Məclisdə oturub darmovu yiyirlər, zorlananlar, ağzından dişi çıxanlar, nə bilim, uşaqları ölənlər, öldürülənlər, işgəncə görənlər, videoya baxıram, dəhşətə gəlir. Biz siyasətə qarışmırıq. Siyasətə qarışmırıq. İlham Əliyevin siyasəti qayırıb da bütün Azərbaycanı bu vəziyyətə salıb. Və mən siyasətə qarışmıram, oğlunu öldürüblər, deyir, mən siyasətə qarışmıram. Oğlumu deyir, əskərlikdə öldürüb, komandir öldürüb, filan atları, filan kəsdi. İlham Əliyev, sənə qurban olum, mən siyasətə qarışmıram. Demək lazımdır ki, o uğraş İlham Əliyev. Qəhbə Mehriban Şalava. Sizin prezident, vitse prezident olduğunuz dönəmdə anası qəhbə filan kəs mənim uşağımı öldürübdür. Balan ölsün İlham Əliyev. Balaza Heydərin əlinə verim deyəsən gərək. Qurban olun, prezident aparatından bizi kimsə qarşılasın, biz ona sözümüzü deyək. Daşşağın alan var, prezident aparatından biri çıxacaq. Deyə Adil Əliyev nə işə baxır Milli Məclisdə? Milli Məclisin qabağına gedənlərin qarşısına çıxır, qalışıqda zaxta, başlarını tumarlayır. Darıxma, sən işimə baxacaq, yola verirlər, çıxır, gedir. İndiyənə kimi kimin işi həll olunubdur? Heç kimi. Və Orada çıxanları da qınıyıram. Azərbaycan xalqına qınıyıram ki, bugün sabah 3-cü Qarabağ müharibəsi başlayacaq. Hər biri bizim övladı üçün o var, heç biri qarantini döyür. Amma orada Zakir Əsərovun oğlu polis rəisidir. Adil Əliyevin oğlu kayf eləyir. Adil Abbasın oğlu polis rəisidir. Mən deyən şeydir, arxa cəhbədə bunlar şəhəri ələ alıblar. Haqqını tələb eləyəni də Adil Əliyevin oğlunun nə bozradı. Gelib cəhbə bölgəsi görməyib, vuruşmayıbdır. 5-ci bölmənin rəisidir, kayf eləyəcək. Qaymaq kimi rayondur, Binəqədi rayonu. Kef eləyəcək. Yeri gəlmişəm, mən də Binəqədi rayonunda 5-ci bölmədə çox olmuşam zamanında. Dava Şaviyyə görə. Bizim bölmədir. Kef eləyəcək Adilin oğlu orada. Amma Adil Əliyev millət vəkilidir. 25 ildir millət vəkilidir. Darmavı yiyib itir, yatır özüdür. Oğlu da rəisdir. Amma Adil Əliyev vətənpərvərdir. Ha, millət vəkilidir. Ha, bizi axmaq avam yerinə qoyublar. O proqramı da cipidə adamın beyninə salanlar bilirsiniz kimdir? O DTX-nın o anası Fahişə Əli Nağıyevin adamları, nə bilim bu icra hakimlərinin qohumlarıdır ki, aman, ha, birdən çaşıb İlham Əliyevin adını çəkərsə, aman, ha, Mehribanın adını çəkərsən, oy, anamızı qayıranlar, ha, qayırıblar, doğrusuz da. Övlad itkisindən o yana nə var ki, oğlumuzu gedib öldürüblər, zorluyublar, orada olan hərbiçilərimiz, dişlərimiz çıxarılır, zorlanmışız, ondan o yana nə var ki, ölümlə bərabər şeydir, o dünyanı görüb gəlmiş adamlarsınız, nədən qorxursunuz? Siz də qorxun, evindən bayrı çıxa bilməyən də qorxun. Hamı da desin ki, mən siyasətə qarışmıram. İlham Əliyev məni qəbul eləsin. İlham Əliyev, atoğun ruhuna soxun. Mehriban Əliyev, atoğun ağzından protezini çıxardım, ağzına verin. Qəhbənin balaları, bu xalqı nə günə qoymuş. Belə demək lazımdır. Bəs salam, tamam. Öpürəm, bağırıma basıram. Qabir, sən oğurda. Sağ ol, var o, gözəl insan, gözəl qardaş. Çox sağ ol, təşəkkürlər. Dəyərli əmədənən, dəyərli soydaşlarım, keçdim dərhal xəbərlərə. Deməli, xəbərlər gedişatında baxış sayımız qalxarsa, 2500 xəbərlər verəcəm indi, sensasiyalı xəbərlər. Xəbərlər gedişatına baxış sayımız 2500-ü keçərsə,
Bəyənmə sayımızda bir 1400-ü keçərsə və nə edəcəm? Nə edəcəm? Davam etdirəcəm efiri. Başqa gözəl, maraqlı məlumatlar var. Əgər yox keçməsə sabah üçün efir açacağam sabah. sabah verəcəm. Getdik. Xəbərlərimiz burada yazmışam mən. Ya Allah. Hazırsınız mı? Hazırsınız. Birinci xəbərimiz. Dövlət Sərhəd Xidməti. Bunun şəkilləri hanı? Bunun şəkili, hanı şəkil, qoy deyim şəkili göndərsin. Bir dəqiqə, şəkil. Generalın şəkili. Generalın şəkili. Bir dənə qoy, vızvatım. Bütöv olsun da, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Generalın şəkilini göndərsin bizə. getdik, hazırsınız mı? Efirimi vurmağa çalışmayın, onsuz da Səliyanın səsi yayınlayacaq canlı yayımla, onsuz da Mağara Media yayınlayacaq, onsuz da başqa medialar yayınlayacaq. Həmin bu çıxışımı 100 minlərlə adama çatdıracaq. Üstəlik də kəsilib paylaşılır TikTok digər sahələrdə. TikTokda paylaşanlar Instagramda xəbəri mən oxuduğum kimi verin, 1 dəqiqə, 2 dəqiqə. Amma o izahatından nə qədər, birisi də orada məhdudiyyət var, vaxt məhdudiyyəti ilə şey eləyərsiniz. Deməli, dəyərləmədirəm, dəyərli soydaşlarım, bu generalın şəkili gələnə qədər mən keçim, başqa xəbər çatdırım. Prezidentin kürəkəni Səməd, bilirsiniz də, şəkildə qapaq rəsmində var, prezidentin kürəkəni Səməd. Səməd uzun müddətdir ki, efirlərdə heç arda görünmür. Məlumat əldə etmişik ki, yəni üst düzey hakimiyyətin üst düzey bürokratları, yəni siyasətçiləri artıq məlumat əldə etmişik ki, Əliyev Səmədi Cəmilə, yəni Cahangirin qızı Cəmilə ilə evdə vurub qışqırırmış, qızlarımı yoldan çıxartdın, indi də arvadımı yoldan çıxartmışsan deyib, vurub Səmədin əlindən hər şeyini alıbdı. Deməli, Səmədin əlindən fikir verin, diqqətlə qulaq asın. Prezidentin kürəkəni Səməd uzun müddət efirdə görünmür. Məlumata əldə etmiş ki, İlham Əliyev Səmədi. Yəni İlham Əliyev yeznəsini Cəmilə ilə tutubdu. Fikir verirsiniz mən Səmədi. İlham Əliyev yeznəsini, yəni Cahangirin Səmədi Cahangirin qızı Cəmilə ilə tutubdu. Məni izləyən adamlar o Cəmilə mənim şəkilini atsaydı daha yaxşı olardı. Cəmilə də dünya gözəlidir, biləsiniz. Dünya gözəlidir. İlham Əliyev ağzının dadını bilir axı. Bu səbəbdən İlham Əliyev Səmədi evdə vurub qışqırırmış ki, qızlarımı yoldan çıxartdın. İndi də arvadımı yoldan çıxarmısan deyib vurubdu. Yəni Səməddən İlham Əliyev Səməddən Cəmiləni bir yerdə tutub, vurub orada qızlarımı yoldan çıxartmışsan, indi də arvadımı yoldan çıxardırsan deyib, vurub Səmədin əlindən hər şeyini alıbdı, onu Əliyev öz evindəki işgəncə otağına salıbdı, öz sarayında işgəncə otağına salıbdı, orada işgəncələr verilmiş, hazırda Səməd ölübmü, qalıbmı, hələ bir xəbər yoxdur. Amma bütün yuxarı DTX-nın ən üst düzeyində, ən üst düzey generallar bilirdi ki, İlham Əliyev Səmədi tutubdu və bu səbəbdən Cəmilə ilə yatağa girdiyinə görə tutub və Səmədə işgəncə verdirirdi. Amma Səmədi güllələyibmi, öldürübmü, bilinmir. Səməd bir müddətdir ki, ortada yoxdur, neçə həftədir yoxdur ortada. Əliyevin Zaqulbadakı evində işgəncə otağı var. İstədiyi məmuru salır ora, özü şəxsən öz əllərinlə çox zaman işgəncə verir və yaxud orada viski içə-içə o işgəncələrdən alınan sözlərə deyək ki, o nəsə dedizdirməlidirsə, onu dedizdirir. Əliyev öz işgəncə otağında çox insanların dilini kəstiribdi. Çox insanlar olub cinsiyyətini kəstiribdi. İnsan var, diridir, ürəyini çıxardırdı. Amma ürəyini çıxardan o ölüm parniki deyilən yerdə olubdu. İşgəncə otağında bilmirəm, o olub ya olmuyor. Amma İlham Əliyev işgəncə otağı çox dəhşətlidir, əziz həmvətənlər.
Keçək general məsələsinə. Çünki Kəmaləddinin vəziyyəti biraz dağırdı. General məsələsinə keçək. Deyiləmədən Fövqəladə Hallar Naziri ilə siz bilirdiniz ki, DSK işçilərin lağ eləyirdilər ki, sizin seks kaseti var, sizin seks kaseti var Fövqəladiyə. Zaten Kəmaləddinə çatacaq. Kəmaləddin hazırlaş şalvarın qabağını aç, qı vəziyyətində dur, qoy nədir? Elçin Quliyevdən qurtarım, sonra gəlirəm sənin üstünə. Dəyərləmədən deməli kadrlar rəisi. Dəfələrlə mən danışmışam. Qabil bəy, siz danışdığınız kadrlar idarəsinin rəisi General Ayaz Həsənov mənim polkovnik rütbəmi 2 il gecikdirdi. Bu adam adama görə rütbəmi alan kimi raportumu yazdım, çıxdım pensiyaya. Bu adam general alan kimi bu adama görə rütbəmi alan, bu adama polkovnikimi aldım, çıxdım. Bu adam kimdir? Bu seks ulduzu kimdir? Bu seks ulduzu budur, dəyərli vətənlərim. Bax, budur. Cavan zabit, cavan general, çox cavan general. Hakimiyyət deyir ki, bu cavan generalı səhlənkarlığa görə, xidməti uyğunsuzluğa görə işdən çıxartdıq. Əcaba, general rütbəsi alan adam, bu səviyyəyə gələn adam xidməti uyğunsuzluq və yaxud səhlənkarlıq eləyə bilərmi? Bu rütbəyə, bu vəzifəyə gəldisə, bu başqa şeyə görə vəzifədən vurula bilər. Dəyərli vətənlərim, deyirəm sizə, bütün hakimiyyət kanalları səhlənkarlığa görə vəzifədən vuruldu desə də, amma qabil həqiqətləri deyir. Buyurun, görək, nəyə görə vuruldu vəzifədən? Deməli, mən dəfələrlə məlumat vermişdim ki, general otağında Nigar adlı işçisi ilə sevişərkən tutuldu bir dəfə də Elçin Quliyev tərəfindən tutulub. Dəfələrlə bu adam bazdığından, bu adamın cinsel əlaqə girməyindən, ümumiyyətlə, DSK-nın seks ulduzu, maniakıdır bu adam. Bu Ayaz Həsənov general. Deməli, bu general Elçin Quliyev işdən çıxardıb, bugün işdən çıxardıb. Hakimiyyət də hamısı səhlənkarlıq, məhlənkarlıq desə də əsl səbəb başqadır. Buyurun, izləyək. Sən demə, bu general idarədə iki ailəli qadınla danışırmış, cinsi əlaqədə olurmuş. Bu yaxınlarda qadınlardan birinin əri arvadının bu generalla danışığını tutubdu. Tutub general qadına WhatsApp-da öz cinsi orqanının lüt şəklini atıbmış. Həmçinin qadın generala da, qadın da öz növbəsində generala lüt şəkillərini, lüt videolarını atıbmış. Masturbasiyada zad eləyirmişlər də belə şeylər. Həmin arvadın, yəni DSK-da işləyən o gəlinlərin ərləri görüb ki, bu general içərdəki başqa qadınlarla da cinsi əlaqədə olurmuş. Yəni, iki evli qadın və bu general qrup seks edə, iki qadın, bu qadınların ikisi də generalla qrupa boy seksə girilmişlər. Yəni, ayrı-ayrı yox, qrupa boy seksə girilmişlər. DSK-nın kadra rəisindən. Bunun da Mamarozası DSK-dan qəşək qızları gətirən kim idi? Nigar adında həm özü verirdi, həm də DSK-dan gətirirdi yaxşı qızları. Deməli, qrup seksi edirmişlər bu iki qızdan. Özləri videolarını çəkiblər, bir-birlərinə atıblar. Hətta padruqalarına da atıblar. Hətta bəzi hökumətlə əlaqəli adamlarda da bu generalın seks videoları var. Qadının əri digər qadının ərini də yığıbdı. Bir qadının əri, iki qadın bir yerdə işdir, padruqadılar. İkisi qrup boy seksə gedir. Birinin əri bilibdir. O birinin ərinə də vəziyyəti bildirib, əlində olan subut və dəliləri göstəribdir, görüşüblər. Nə isə, bu ərlər ikisi də səhər gediblər DSK-nın aparatının o general girən yerə, binaya. Ora general işə gələrkən onun qabağını kəsiblər. Deməli, vuruşmuşlar, vurub generalı döyüblər ikisi də və mühafizəçilər əlindən alıbdır. Qadınların ərləri də general üçün qışqırırmış ki, sənin videolarını göndərəcəm qabilə.
qadının, qadınların ərləri generalı vurduqca çığırırmış sənin bu videolarını göndərəcəyik Qabilə. Nəysə, hətta hökumət qüvvələri bizim şəxsən idarədə yazır indi bura, bizim idarədə artıq bir xof var ki, bu kasetlər Qabilin əlindədir, niyə yayımlamır? Bir tərəfdən bəzi yüksək vəsfəli adamlar dedi ki, Qabilə ola bilər yüksək miqdarda pul veribdir, ona görə Qabil yayımlamır. Bilirsiniz də, kadr rəisi ən zəngin, ən varlı adam sayılır. Dəyərli vətənlərim, deməli, kaseti Qabilə göndərəcəm deyibdi, əcəba göndərib, biz zaten Qabilə hansısa bir yoldan atılıbdı. Üstəlik də atılıbsa Qabildən niyə yayımlamır? Deyiblər ki, Qabil yəqin pul alıb yayımlamır. Namusum və şərəfim üzərinə and içirəm ki, əlimə keçən kimi yayımlayacağım. Göndərin mənə, göndərin. Yayımlamasam itin eşşəyin oğluyam. Yayımlayın. Hakimiyyətdə olan, nazir, yuxarı təbəqə, hamısının seksini yayımlayacağım. Hamısının. Vəzifədə olmayan qızdırsa, vəzifədə olmayan, ta ki qızdır, vəzifədə olmayan, lap İlham Əliyevin qızı vəzifədə deyilsə, məsələn, Arzunun seksi gəlsə yayımlamayacaq. Arzunun vəzifəsi varmı bilmirəm, məncə yoxdur. Amma Arzunun, Səmədin seksi gəlsə yayımlayacaq. Leylanın vəzifəsi var bilirəm, o gəlsə yayımlayacaq. Yəni, vəzifə daşıyan adamın, İlhamın qohumu, ətrafı seksini yayıb. Vəzifə daşımırsa, məsələn, tutaq ki, İlham Əliyevin nəvəsinin seksi var, yayımlamayacaq. Tutaq ki, Balaca Heydərin seksini mənə atıblar. Balaca Heydərin. Vəzifə daşıyırım. Hə, daşıyır o. O daşıyır o. İqtisadi İnkişaf Nazirliyində vəzifədə onu da yayımlayacaq. Amma Balaca Heydərin o yekə burun eşyəyin şeyinə oxşayan bir arvadı var. Zaten Mehribanın qızıdır. Zaten öz bağışını alıbdır. Mehribanın Kevinçkdən olan qızıdır. Amma Balaca Heydərin gəlini, Balaca Heydərin arvadı, öz bacısı, o yekə burun şey. Kimlənsə, haradasa, haçansa seks eləyibsə, mənə atsalar onu yayımlamayacaq. Çünki o heç bir vəzifə daşımır. Heç bir vəzifə daşımır. Vəssalam. Biləsin. Deməli, yəni mənə göndərin yayımlayayım belə böyük həvəslə. Nəysə, söhbət gedib çıxıb, bu dalaşma, döyüşmə, kaset, maset Elçin Quliyevə gedib söhbət çıxıbdı və kasetlər, videolar da Elçin Quliyevə çıxıbdı. Elçin Quliyev hər iki qadının ərini qəbul edibdi. İkisini də qəbul edib. Generalın əxlaqsız görüntülərini görəndən sonra dərhal İlham Əliyevə Elçin Quliyev məruzə edibdi. Əliyev də göstəriş verib ki, onu rədd elə işdən. O seks kaseti bir türlü xaricdəki blogerlərin əlinə keçəcək. Onu rədd elə işdən. Elçin Quliyev də çıxıb çölə bu generalı çağırıb yanına. Ağzına gələn deyibdi, hələ söyübdü. Bildirib ki, Elçin Quliyev hərbiçilərin bu cür davranışlarına çox Elçin Quliyev həqiqətən deyirəm burada Elçin Quliyevi burada balaca bir lülüşün Elçin Quliyevin lülüşünün ucu boyda bir Elçin Quliyevə sağ ol düşür. balaca. Elçin Quliyev özün əxlaqsızlığı qalsın bir yana, o özü əxlaqsızlığı aydın məsələn. Amma hərbiçilərin əxlaqsızlığını, tabiçinində olanların əxlaqsızlığına heç vaxtı göz yummur. Kəmaləddin Heydarov kimi göz yummur. Və Kəmaləddin özü qayırır, sonra buraxır apşaqa o biri generallara. Elçin Quliyevdə belə şey yoxdur. Bir adamla, iki adamla oturar, durar adam balası kimi. Üstəlik də biraz da adamın homoseksuallığı var, onu da deyək ki, kişilərlə də, Mədəd Quliyevlə də baş leytant olandan biraz sevişirlər o öz yerində. Amma Elçin Quliyevin nəyi varsa belə uğraşdığı yoxdur. Qəhbəli yox. Naziri qəhbəxanaya döndərmək fikri yoxdur. Yəni, arada bir bəzən olubdur. Qostalı orada kimsə nəsə axmaqlıq eləmək istəyibdir. Dərhal qarşısı alınıbdır. Mən demişəm, başqası deyib qarşılıbdır. Yəni, bu barədə Elçin Quliyevə bir yüngülvari təşəkkür düşür. Qaldı Elçin Quliyev generala deyib ki, general başlayıb, haqq, salam, hörmət, onda milyonlar, milyardlar, pullar. Deyib, bilirsən nə var? Mən sənə göz yumsam, sənə kasetin ki, Qabil Türk oğlan çıxacaq. Qabildən çıxacaq, oradan çıxacaq, yayımlayacaqlar. Sonra nəyin ki, mən prezidentə bu zərbə dəyəcək. Ona görə vəzifənlə vidalaşdın, prezidentin də əmridir.
Və salam Elçin Quliyev. Hə. Elçin Quliyev bunu rədd edib və Elçin Quliyevə generalın 47 yaşı var idi. Yəni general məndən bircə yaş böyüyü idi. Bəlkə də məndən yaşıddı. Yəni general 76 təvəllüddü, mən 77 təvəllüdəm. Generalın 47 yaşı var idi. Cavan general idi, əzizən vətənlərim. Dəyərli mədələrim, dəyərli soydaşlarım, görürsüz necə dəhşətli xəbəri çatdırdım sizə. Hansı ki hakimiyyətin o danışdığı filflo söhbətdir. Əsl həqiqi xəbər qabil deyəndir. Həqiqət mən deyəndir. Keçək indi başqa bir xəbərə. Kemaləddin Heydərov dərdi ağırdır. Kemaləddin Heydərov ölkədən qaçırmış. Onun bacısı sizinlə danışandan, yəni mənlə, Qabil Türkoğlu'nla danışandan sonra İlham Əliyev bərk əsəbləşirdi. Kemaləddin Heydərovu 3 dəfə çağırıb yanına. İtin sözünü deyibdi. Niyə sənin bacın Qabillə danışıb? Niyə bacın efirdə deyib ki, mən Qabilin efirini izləyirəm? Üstəlik ağzından gedib atacağım. Üstəlik, dəyərlən vətənlərim, orada nə dedi? 10 milyard istəyirsənsə, qardaşıma denən versin. Dedi, nə istəyirsən? Dedim, 10 milyard istəyirəm qardaşına. 10 milyard dollar. Belə, denən qardaşım versin. İlham da Kemaləddinə konkret olaraq deyib ki, Qabil bacına deyib ki, 10 milyard gətirsin. Bacın da deyib ki, qardaşıma deyirsin. İndi Kemaləddin, get 10 milyard gətir mənə. Kemaləddin prezident aparatından çıxanda halı pisləşibdi. Gedib evinə çatıbdı. Axşam DTX rəisi Əliyevə məruz edib ki, Kemaləddin Heydərov Çexiyadakı villasına qaçmağa hazırlaşır. Sabah qaçacaq, sabah sizə zəng edəcək, istirahət üçün icazə alacaq. İki gündən sonra şəxsi təyyarəsi ilə Çexiyaya qaçacaq. Oradan da Amerikaya qaçmağı planlaşdırır. Yəni biz bunun evini izləyirik. Yəni Kemaləddin Heydərovun sarayını, evini, villasını izləyirik. Qaçmaq planı cızıbdır. Qaçacaq. İlham Əliyev göstəriş verib ki, hələ dəyməyin, görək sən deyən düz olacaqmı? Və elə də olursa sabah Kemaləddin Heydərov zəng edir, cənab prezident, halım pisdir, xahiş edirəm, görürsüz, başımı da başa salacağım, hər şeyi ortadan qaldıracağım. İndi yəqin ki, Dev Çexiyada da bir-iki villa var, onu da satıb sağa gətirəcəm. İmkan verir, iki gün istirahat edeyim. Və İlham Əliyevdən icazə istəyəndə avtomatik səs yazılarını da artıq göndərmişdi Əli Nağıyev, hansı ki Kemaləddin 2 günlük istirahət adı altında Çexiyaya qaçacaq, oradan Amerikaya qaçacaq. İlham Əliyev tam əmin olandan sonra göstəriş verib ki, gedin Kemaləddinin pasportunu, bütün sənəd sünədini əlindən alın, ölkədən qırağa çıxa bilməsin. Bugün bizim idarənin xüsusi qrup daxil olubdur. Fövqəladə Hallar Nazirinin binasına giriblər. Kemaləddinin orada, Kemaləddin Heydərovun şəxsiyyət vəsiqəsini əlindən alıblar. Bütün pasport, xarici pasport, daxili hər şeyini əlindən alıblar və istefa ərizəsi yazdırıblar Kemaləddin Heydərova. Yazdırıblar istefa ərizəsi Kemaləddin Heydərova bugün. Deməli, bugün istefa ərizəsi yazdırıblar və bir neçə sənəd iş yerində deyilmiş nazirlikdə. Onu da öz ailə şoförünü göndərərək həmən sənədləri də xarici pasportu zadı da gətizdiriblər. Yəni istefa ərizəsində yazdırıblar Kemaləddinə. Əlbəttə ki, İlham Əliyevə bəhanə lazım idi. Kemaləddin Heydərov nəyə görə güclü idi? Düzdür, birinci əvvəllər bacılarını Heydərin yatağına soxmuşdu. Aydın məsələdir. İkinci Kemaləddin Heydərov nəyə görə güclü idi? Ta əli pul tutandan, kömrükdə olandan ən çox pul axdığı adam kim idi? Rusiya Müdafiə Naziri Sergey Shoigu idi. Ta o kənd təsərrüfatı nə bilim nə, o hərbiçi deyil axı, o agronomdur. Agronom işləyəndən o bilirmiş ki, o Müdafiə Naziri gələcək. Hətta Kemaləddin Heydərovun ekstrasensi Putinin ekstrasensidir. Shoigun ekstrasensi. Bunlar yəni, amma indi ordu, Rus ordusu geri qaçdıqca dəyərlən vətənlərim, dəyərli soydaşlarım, dəyərli soydaşlarım,
Şoygu artık batıp bittikçe İlham Əliyev də zəngin Kemaləddini bitirmək istəyir. Yəni sərvətlərini almaq istəyir. Onun için de bu bir bəhanə olubdur Qabilin, bacısı Qabilin efirə qoşulmağı. Orada 3-4 əsas yer eləyən söz dedi. Ağzının içindən atacağım. Yəni o atmaq İlham Əliyevin, Kemaləddinin, İlhamın ətrafının etmək istədiyi bir şeydi. Bu biabırçılıqdır. Sabah mənim başıma bir şey gəlsə, İlhamın ən yaxın adamı, qohumu, İlhamın bacısı deyir, ağzını atacağım deyir. Bu dünyada bir abışıda bütün milyonlarla adam baxdı o videoya. Üstəlik, nə istəyirsən, sənin efirini izləyirik, bütün efirlərini izləyirik. Ha. Bir nazirin bacısı Qabili izləyir, bütün efirlərini izləyir. Deməli, o nazirin bacısı izləyirsə, o nazirin bacısına da nazir söhbət edir. Deməli, nazir də izləyir mənim efirlərimi. Deməli, nazirin də mənə simpatiyası var ya antipatiyası var, fərq eləmir. Deməli, üstəlik orada Qabil 10 milyard istəyirəm. O da dedi ki, o qardaşıma de versin bu deməsi. Bu kimi şeylər xoş gəlməyib İlham Əliyevə. Və dəyərli əmətələrim, deyəcəz bir misal da deyim sizə. Yəni, o bir Feyziyev var idi. Bir dənə Feyziyev. O dərman manipulyasına baxan Feyziyev. Onun adını yazınız da. Cavanşir Cavanşir Feyziyev. Bunun ən yaxın qohumu mənlə danışır. Öz elə belə adamdır, öyle çox yaxşı qardaşlardandır, elə belə adam deyil. Çox üstün qardaşlardandır, elə belə adam deyil. Cavanşir Feyziyev. Deməli, mən heç vaxt adını çəkmərəm. Cavanşir Feyziyev İlham Əliyevin dərman manipulyasına mehribanın baxandı, bilirsiniz. 16 milyon, milyonları var, milyardları var və milyardlar qazanır, milyardlar yedizdirir. Deməli, Cavanşir Feyziyev nə deyib, bilirsiniz mi? Deyib ki, hamı məndən danışdı. Hamı videolar çəkdi, mənim pulumu saxlamaq, müsadirə eləmək. Amma Qabil elə bir video çəkdi ki, Qabil elə bir danışdı ki, Qabil İlhamı Mehribanı elə işin içinə soxdu ki, və Qabil elə bir tezisləri açıqladı ki, elə bir yerlərdən, elə bir şeylərdən danışdı ki, heç kimə İlham Əliyev açıq deyib ki, kim nə danışdı, danışdı, heç kimə görə yox. O Qabilin o videosuna görə, Cavanşir Feyziyevin hər şeyin əlindən alıb. Cavanşir Feyziyevin çox şeyin əlindən aldılar. And olsun Quran-ı Kərimə, vaxt gələr Cavanşir Feyziyev bu hakimiyyət gedəndə özü öz dilinlə deyəcək nələrini aldılar. İnanın Allah. İndi baxın ki, Kemaləddin Heydarovu heç kim məhv edə bilmirdi. Hətta Kemaləddin Heydarov mehribanın seksini çəkirdi. Hətta əvvəllər yadınızda İlham Əli Kasıb olanda orada burada hələ Heydər Naxçıvanda olanlar mı, təzə prezident olanlar mı, hamı danışırdı, Kemaləddin Mehribanla sevişir. Hər yerdə mən eşidirdim ki, Kemaləddin Mehribanı saxlayır. Belə işdi. Sonra Azad Rəhimov çıxdı ortaya. Azad Rəhimovun seksini Mehribanla qoydular Heydər Əliyevin qabağına. Heydər Əliyev dedi ki, öldürün və Heydər Əliyev özü öldüsə də Bəylər Əyyubov onun vəsiyyətini yerinə yetirdi. Zaten Heydər Əliyev də Bəylər Əyyubov öldürdü. Biləsiniz, Bəylər Əyyubov hardasa 1 metrəliyindədir. Tualetə də girəndə Bəylər Əyyubov yanında olmalıdır. Bəylər Əyyubov dərin dünya güclərinin adamıdır və bu hakimiyyətin nəzarət edən qüvvədir, belə deyək. Dəyərli əmədənlərim, dəyərli soydaşlarım, indi bu Kemaləddin Heydarov gördünüz ki, bu qədər fırtınalar, amma Kemaləddin Heydarovun qələmi qırıldı. Kemaləddin Heydarovda bir dənə qarmaq attım, babat qarmaq, qarmağıma yaxşı balıq düşdü, qələmi qırıldı. Qələmi qırıldı. Hələ Kemaləddin Heydarovda nələr deyəcəklər? Hələ bir balaca indi bu Kemaləddinin çərçiyə əlindən alındı. Kemaləddinə ki istefa ərizəsi yazdırıldı. 5000 kilometrədə Qabil bunu bildisə, Azərbaycanda bütün generallar, bütün üst düzey bürokratlar, nazirlər, nazir müavinləri bunu bildilər. Deməli bunu bildilərsə Kemaləddinlə mənə çox böyük materiallar gələcək və mən onu yayımlayacağam. Əzizən vətənlərim. Dedim, ay Kemaləddin, bir dənə haqq yolundasınızsa, yəni kürtsən, zaten Kemaləddin kürtdür, bizim millətdən deyil. Zaten Kemaləddin əməli salih adam deyil. Zaten mən dedim ki, düzgün adam idinizsa, niyə biz müxalifətə yardım eləmədiniz? Niyə biz müxalifətə yardım eləmədiniz? Xalqın milyonların ümidi məndədir. 10 milyonların ümidi məndədir. Zaten də prezidentin önümdə, əzəm vətənlərim, o qədər də maniyə görmürəm mən. Ən azından məni deməsəniz də mənimlə hesablaşılacaq bilirəm bunu mən. Dəyərlən vətən, mən
əleyhinə olan adam prezident olmayacaq. Bunu da biləsiniz. Ona görə deyirəm ki, məni kim adam var? Məni kim adam? And olsun yoldaşım fəhlə işləyir. And olsun birisi də Almaniyada bir nəfər işləyir, devləti yola verir. Almaniyada bir nəfər işləyir, devləti yola verir. Bacardı. O biri nəfər işləsə hə qazancı olur. Hələ boşluyuq sosiala. Yenə yarımçıq sosialda oturmuşuq biz. Yəni yenə sosialda oturmuşuq. Olmaz da mı? Milyonları var da milyonları. 25 mindir. 25 mindir. Bir dənə brani boynu güllə keçirməyən maşın alanın təhlükəsliyin bir 50% da artıq olardı. Valla mayla maşın lazımdır. Onda maybaklar bizi gözləyir. O brani boynu maybaklar. Mən lazımdım 25 minlik maşın. Burada kiməsə verib gedəcək. Köhnək, and olsun tırılçısına bak. Mənə inanmışsın, namusum üzərinə and içirəm. Erşad bəydən soruşum. Liboynu zəncirin, kompüterin tırılçısına bak. Tırılçısına bakın kompüterin, dəyərlənməkənlərin. Ventilyator, indi də yay bak. Ümumiyyəcə, ventilyatorda qoşanda tırıltı var. Tırıltı babşim çox gəlir. Hələ çox vaxtı nə qədər mübarizə aparıram efirə çıxmaq üçün. Neçə dəfə yanınızda olub, burada zamikani eləyib. Olmazdı mı bir, bu ikinci əl zibillikdən alınan kompüterdir, ikinci əl. Yəni, kimsə qoyur zibilliyə yolun qırağına, şunurunu kəsməyibsə, burasını kəsmirlərsə, deməli işləyir. Onu da aparırlar, yığırlar, ikinci əl marketlərə qoyurlar, kimsə götürməyəndə ikinci əl marketlərdə də satırlar 50-60 euro. 50-60, şəxsən bu bütün dizayna vermişəm mən, bütün dizayna təzə olsaydı 5000-6000 euro eləyərdi, amma dizayna vermişəm 600 euro, bütün hamısına 600 euro, 500-600 euro. O zaman, o zaman. Olmazdı mı babi, Mən açıq deyirəm, gizlətmirəm sizdən. Sizdən açıq deyirəm, bak, təmiz söhbət. Evdə yeməyi mən pişirirəm, qabı mən yürəm. Yəni, bütün işləri mən görəm, çünki yoldaşım işləmək məcburiyyətindədir. Yeri gələndə özüm fəhləliyə gedirəm, bir iş düşəndə. Olmazdı mı bu boyda? Cəmi Cümə Azərbaycanın ümid yeri 5-6 dənə oğlandı da, danışan oğlan. Tural olsun, başqası olsun, başqa oğlanlar. Görün, imkansızlıq ucundan nə qədər blogerlər tərk elədi bizi. İmkansızlıq ucundan nə qədər blogerlər, nə qədər cavab, qeyrət, namus yer cırır, satılmayıblar. Amma məcburdular, geçsinlər, işləsinlər. Məcburdular. Nə problem, inkasatorla pulunu yığan oğlanlar var, milyonçular var, milyarderlər var. Azərbaycanda olan milyonçuların, milyarderlərin sayı heç bir ölkədə yoxdur. Postsovet məkanı. Nə olardı kömək edir, tək qabil deyir, başqaları da var, eləyərdir. Mən daha artıq enerjim olsun, daha artıq işim olsun. Amerikadan belə dostlar var, medialar var böyük. Danışmağa zamanım yoxdur. Ən əziz qardaşlarım var, ən əziz canlarım. Mən doğma bioloji qardaşı nəzərdə tuturam. Əqidə ideologiya qardaşını nəzərdə tuturam. O qədər güclü medialar var, xarici müxalifətlər var, xarici medialar var. Türkiyə media var, rəhbərlər var. Mən onlarla 6 ayda bir danışmağa vaxtım olmur. Artıq zamanım olardı, artıq iş görərdim, artıq nələrsə edərdim. İnanın ki, ingilis dili öyrənməliyəm, məcbur mən bunu. Dünən bugün mənim vaxtım olmayıb ingilis dili oxumağa. Yəni, olmazdı mı? Sabah prezident olanda o hamısı deyəcək, kaslar heç mən kasların çiyinləri üzərində mən bu həddə gəlmişəm. Ona görə ömrümün axırına kimi kaslara, məzlumlara xidmət edəcəm. Amma imkanlar imkanı olanlar. İmkanı olanlar. Bir sabah sizə sual veriləcək. Mən sevirdim mi vəzifədəsin? Deyəcəksin, sevirdim. Sənə xaricdə 50 cürə şirkətin, 50 cürə adamların var idi. Çiriz-çiriz niyə kömək eləmirdin blogerlərə? O cümlədən mənə. Niyə? Niyə eləmirdin? Milyonların aşqarını doydurmaq mümkün deyil ki. Zatən onlara da kömək eləmirsən. Hökumət dəyişməyincə milyonları heç bir vaxt təmin eləmək mümkündür. Heç bir vaxtı. Hər şey demək olmur da, hər şey demək olmur. Burada deyə bilmirəm də, hər şey deyə bilmirəm də. Burada efirdə deyə bilmirəm. Hansı aləti alsaydım, can güvənliyim güclü olardı. Hansı daha güclüdür, hansı texnika, hansı nə bilim nə, hansı silah, hansı o, hansı bu. Deyəmirəm də burada. İndi sirrimi bilməsin də hökumət. Niyə bilməl? Sabah da başqa hərəkət edir. Burasını deyəcək, oradan gedəcək. Buradan deyəcək, oradan gedəcək. Sirrimizi bilməsin.
Sabah gələcəksən, şəhərdən bilirəm Zeynalovlar mənə çox istəyir. Hamısı nəsillikcə çox istəyir. Zeynalovlar olsun, Süleymanovlar olsun, obislər olsun. Hamız deyəcəz, bilirəm, Qabil səni sevirdi. İndi generallar var da mənə xəbər göndərirlər. Mənə, qohumları mənlə danışır. Sevirik səni, neyini yedir? Həbə nə oldu? Nə kişisiz? Sevirsiz, ha? Nə kişisiz? Mən burada iki nəfərə yardım elətdirmək istəyirəmsə, sən onda mənə kömək eləmirsənsə, özümü qoyaq hələ bir tərəbə. Sənlə mənə nəsə, elə sevgimə lazımdır. Mən oza kasıların çiyinləri üzərində gəlirəm. Qabağa gəlirəm. Siz bir ovuc məmursunuz. Sizin ancaq imkanınız ancaq maddi vəsaitə çatır kömək eləməyə. Məmur, vurulan məmur, vurulmayan məmur və yaxud iş adamlar. Onu da eləmirsinizsə. Vəssalam, qutardı getdi də. Gözbəyəq Elçi bəy sevən adamı qoşmuşam. Hər zaman çıxırdı Elçi bəy candı, ürəkdir, nədir? Gördünüzmü, mən deyəni dedi. Deyirəm, niyə indiyə kimi demirsən? Deyək ki, ürəyimdə saxlayırdım. İçimdə xısın-xısın saxlayırdım. Bir tərdə xalqın... Nəysə. Mən amma saxlamıram, qardaşım. Xalq bütün sirləri bilməlidir. Müstəsna vaxtından qabaq deyilib bizi ziyana salmayan bütün sirləri xalq bilməlidir. Əlsəmədən. Xalq ən böyük qüvvədir. Allahdan sonra ən böyük qüvvə xalqdır. Biləsiniz. Deyəcəz ki, bəh, xalq deyirdin Erdoğan. Bəli, orada da xalqı çox yanlış yönləndirdilər, amma o xalq yenə də azad olacaq. Yenə də azad olacaq xalq. Narahat olun. Xalq ən böyük qüvvədir, qardaşlar. Sadəcə az toparlanması var, çox toparlanması var və s. və ilaxı. Başa düşdünüz mü? Ona görə... Dəyərli soydaşlarım, dəyərli həmvətənlərim, efiri burada bitirəcəm. Çox gözəl efirimiz oldu, bu da bundan qalır. Amma sizə bir şey göstərəcəm. Bəyək demişdim ki, ruslar necə qaçır, onu göstərəcəm sizə. Dəyərli həmvətənlərim, deməli, Erdoğan gəlir, bunu da deyim ki, Erdoğan Azərbaycana gəlir və prosedur gərəyi Türkiyədə seçilən prezidentlər Kiprə sonra Kuzey Kıbrıs Türk Cumhuriyyətinə sonra Azərbaycana səfər edirlər. Amma bu səfərin, Erdoğanın bu səfərinin əsas məqsədi, məramı Azərbaycana bütün qoyduğu sərmayələri, yatırımı çəkib Türkiyəyə aparmasıdır, aparacaq. Ona görə gəlir bura. Özü də iş adamlarla gəlir, maliyyətçilərlə gəlir, o təzə maliyyətçi ilə gəlir. Yəni biləsiniz ki, belədir vəziyyət. Bütün o da Azərbaycana sərvətini, sərmayəsini çəkəndən sonra bir az da axsiyyəciyi qaydın məsələdir. Dəyərli mədənlərim, mən sizə demişdim ki, video göstərəcəm sizə Ukraynadan. Rus əskərləri necə qaçır? Baxın göstərəcəm, görə biləcəksiniz hər halda. Baxın, Rus əskərləri Zaporojye istiqamətindən qaçır dəyərli mədənlərim. Baxın, baxın necə ermənilər qaçırdı. Ha, baxın, əskərlər görürsünüz də, bax, burada əskərlər görürsünüz də, bax, hamısı əskərlərdir, bax, hamısı əskər, bax. Ruskanı qoyub, balaca əskərləri görürsünüz də deyələm. Həmvətən, bircə dəqiqə. Bu nə idi? Gəldi bu. Bircə dəqiqə. Aha, iftihar. Aha. Deyələm, vətənlərim. Deyələm, sor. Bax, bunu dala çəkim, təzdən baxın. Deməli, deyələm, vətənlərim, əskərləri görürsünüz də. Bircə dəqiqə. Aha. Aha, bax, bombalıyırlar. Bax, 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 dəqiq nöqtə atışa. Əskərlər necə qaçır? Bilirsiniz, əskər nə zaman qaçır? Qoy, onda hərbiçiyəm mən deyim. Əskər nə zaman qaçır? Əskər nə zaman qaçır? Mən deyim mi sizə nə zaman qaçır? Deyirəm sizə. Bir. Birinci, əskər xəyanət olanda qaçır. Bir, əskər xəyanət olanda qaçır. İki, əskərin komandiri qaçanda əskər qaçır. Üç, gecədə Delavoy söhbətə gəlirik. Üç, dəqiq doqquzluq nöqtə atışı atılan zaman əskərli komandiri qaçır. Nöqtə atışı atılan zaman əskərli qaçır. Daha sonra... Məskun mahallələrdə qarşıdakı atıcı, daha professional qarşıdakı atıcı, daha professional piyada silahlarından belə istifadə edir əskər qaçır. İndi biz baxırıq ki, burada piyada silahı yox, burada belə şeylər yoxdur, da, sniper, mınaper, atəş. Burada hələ artilleriya dəqiq zərbələr vurur, əskər silahını atıb qaçır. Necə ki, bayraqdar vururdu erməni əskərləri qaçırdı, eləcə də dəyərli vətənlərim, dəyərli soydaşlarım, eləcə də dünyanın ikinci ordusu dediyiniz
Rus əsgərləri qaçır deyərlər mətələm. Rus əsgərləri qaçır. Baxın, görək necə qaçırlar. Buyurun, baxaq. Baxaq. Mən ölmədim bu günü də gördüm, ilahi. Ani xidmətdə, hər yerdə bizdən özlərini üstün tuturlar. Saşalar, başını qoruyamırsan, sən. Sən vətən qoruyansan, sən qara millətə çorun şopu deyirdin. Bizi bəyənmirdiniz, bəyənmirdiniz. Bugün qara millət Amerika, Avropa, Almanya ordusunda xidmət edir. Heç bir fərq qoyulmur, irqçilik yoxdur. Amma Rus ordusunda çorun şopu deyib, ən yaxşı sözü bizə yoptu vaymat idi. Anamızı söyürdülər. Biz elə oradaykən sındırırdılar. Biz də deyirdik, Rusun ən yaxşı sözüdür, yoptu vaymat. Mənə deyilmiyibdi, desəkdə anasını qayrardı. Anasını ağladardı. Mən Rusiyada xidmət eləməmişəm. Dəyərlən vətənlər, baxın indi. Ölürəm be, bu görüntünü görmək üçün. Mən, şükür Allah, Allah da Allah, mənə 46 yaşımdasa da, gecələri saymasaq 23 yaşım var. 23 yaşındasa da bu görüntüləri mənə, bu görüntüləri bəxş eləyən uca Allahıma təşəkkür edirəm. Allah Taala bunun davamını gətirsin. Allah bunun davamını gətirsin və tam azad olaq. İndi adımız müstəqildir. Başda duranlar hamısı Rusun köpəyidir. Baxaq, getdik. Mən bunu göstərəcəm sizə, əziz vətənlərim. Yaxşı-yaxşı göstərməyə çalışacağam. Çünki bax, Rus əsgərləri necə qaçır. Necə qaçırlar, qaçırlar, o da bax, görürsünüz necə qaçırlar. Ordu qaçır, saylarına bax, hər kolun dibindən çıxırlar. Hər kolun dibindən yüzlərlə çıxır, baxın, ucu bucağı görünmür, baxın, dəyərlən vətənlərin, bir tərəfi kadrın bu başındadır qaçış, bir tərəfi bu başında, baxın, kadra belə yerləşmir, baxın. Görə bilirsinizmi, yazın zəhmət olmasa. Görə bilirsinizmi? Allah Taala bu günü bizə bəxş eləyən Allah'a sonsuz təşəkkür eləməliyik. Saygıda bulunmalıyıq. Səcdədə bulunmalıyıq Allah'a. Baxın dəyərlən vətənlərim, baxın. Baxın necə qaçırlar, necə qaçır. Görürsünüzmü yoxsa mən göstərimmi? Budur bax. Yəni balacalar görürsüz də çıqqılı-çıqqılı şeylər. Görürsüz yer doludur. Baba bu territoriya doludur. Bax hamısı qaçır, çıqqılı-çıqqılı şeylər. Görürsünüzmü? Bu biraz görüm, qabaq eləyəndə fokus məsafəsinə görə düzəlmir. Baba görürsünüzmü? Necə qaçırlar? Görürsünüzmü necə qaçırlar? Yəni mən burada da uzaqdan. Belə götürsə necə olar? Belə biraz böyük göstərəcəm. Super. Mən bu telefona şey eləmişdim ki, burada böyük göstərəm. Səssiz kadrdır, baxaq. Baxın, belə baxaq. Baxın dəyərlən vətənlər. İndi daha böyük kadrla göstərirəm. Baxın, o balacadanlara baxın, qaçırlar. Ay sizi, baxın, dəyərləmə, baxın. Oy, necə qaçırlar. Baxın, dünyanın ikinci ordusuna baxın, ay millət. Baxın, baba, necə qaçırlar, baxın. Baba kadrara baxın, kolların doluna baxın, adam baxın, o tərəfə baxın hələ, batalyon qaçır, brigada qaçır, oy, baxın. Görürsünüzmü dəyərləmədən necə qaçırlar, baxırsınızmı necə qaçırlar, bax. Görürsünüzmü necə qaçırlar, baxın. Hələ bu andan təzə gələnlərə baxın, sol tərəfdən, bu tərəfdən təzə gəl, təzə çıxırlar, qaçırlar. Odur, bax, nə qədər ordu, batalyon, briqada qaçır, bax, görürsün, bu andan nə qədər gəlir. İndi gəlin bura şey deyək, başqa bir kadr da var, ona da baxaq. Baxın, burada necə qaçırlar, baxın. Пидоры бегут, смотрите, пидоры бегут, нахуй, текают пидоры. Смотрите, нахуй, какая толпа бежит. Пусть еще накрывают. Ебать, нахуй, рот. Смотрите с леса, сколько текает народу, нахуй. Она, короче, убегает. Бан, ты что? Да, блядь, смотрите. Качалар, бан. Tüstüdür bura. Tüstüdür deyə elə tüstünün içində elə görünür. Tüstünün içində elə görünür. Onu deyirdiniz. Əzəmətlərim, Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin.
Sabah mən bugünkü proqramımın qalan hissəsini sabah sizə təqdim eləyəcəm. Bəyənin, paylaşın, Səliyanın səsinə də atın, onlar da yayımlasın. Elşad bəy də çox güman ki, yayımlayacaq. Çox güclü xəbərlər verdim, çox güclü məlumatlar, çox qəşək bir efir oldu. Bu efir də gözəl oldu. Bundan qabaq xalqın səsi də super oldu. Düzdür, efirimizi vururlar. Amma ki, biz səsimizi 100 minlərə çatdıracağıq. Kef edin. Sağ olun, salamat qalın. Bəyənin və paylaşın.